Bütün MDB məkanında pensiya yaşı bizdən dəfələrlə aşağıdır. Deməli 57-63 arasıdır. Nə üçün bizdə yuxarıdır? Nə üçün Azərbaycan həmişə bu xalqın ziyanlı olan şeylərdə ilə birinciliyi qazanır? Niyə biz qaldırdıq 65 yaşa? Qadınlar, elə insanlar var ki, ağır borular daşıya bilmir, kubik yükü daşıya bilmir. Bu adamlar 65 yaşına kimi necə işləsin fəhlələr? Ona görə də mən təklif edirəm elə bu başdan. Deməli, kişilərin yaşı 62, qadınların yaşı 59 olsun. Çox fikirləşmişəm, çox optimal bir məsələdir bu məsələ. Və hesab edirəm ki, 3 uşağı olanlar 55 və 5 uşağı olanlar isə 50 yaşdan qadınlar da pensiya çıxarılsın. Bunun üstündə möhkəm durmaq lazımdır. Musa müəllim indi ki deyir, hazırlamaq istəyir qanunu, xahiş edirəm bu istiqamətdən alsın. Sonra 25 il deməli, iş stajı hədsiz böyük rəqəmdir. Hesab edirəm ki, bunun da izahı var, vaxt olmadığına deyirəm, 15 ilə indirilsin. Bizdə hesablanıb ki, 12 il pensiyadan sonra insanlar deməli, pensiya ala biləcəkləri orta yaş. Halbuki bizdə 65-in üstünə 12 gələndə 77 eləyir, orta yaş bu qədər deyil, Azərbaycanda aşağıdadır.